Binəqədi rayonu ərazisində kommunal təmir işləri aparan Azərsuyun işçisi 27 yaşlı Sərxan Musayev cinayət törədib. O rayon ərazisində binalardan birinin mənzilindən qızıl zinət əşyaları oğurlayıb. Əraziyə su çəkdikdən sonra mənzillərdə yoxlama aparmaq niyyəti ilə binaya qalxıb. Daha sonra o mənzillərdən birinin qapısını açıq görüb, fürsəti əldən verməyib. 5-i döydüm, 2 qapını açan olmadı, 3-cü qapını döyəndə qapı öz üzünə açıldı. Zıvanlıqı basdım ki, 3 dəfə heç kəs çıxmadı. Gördüm, ev yiyəsi yoxdur. Qapını da açıq qoyub çıxıb gedib. Girdim içəri, sola dönəndə güzgü var. Güzgün, keçdim güzgün qabağına, güzgün qabağında kaşlıq var idi. Açdım içində qızıl var idi. Bu tərəfdə telefon idi, planşet satı var idi, onları əl vurmadım. Bir dənə qızılı götürdüm, çıxdım bayraq. O ələ keçirdiyi qızılları sata bilməyib. Lakin hadisəni törətdikdən sonra məlum olub ki, oğurluq etdiyi evin sahibi onun tələbə yoldaşı olub. Odur ki, qızılları qaytarmaq məcburiyyətində qalıb. 2 dənə səhv idi, bir dənə braslet idi, üzü idi. Gəldim işə, öcə işlə bildim ki, qrup yoldaşım gelin evi dura. Əməlimə görə də üzr istəyirəm, çox peşmanam. Əməlindən xəcalət çəkən Sərxan Musayev üçün üzr istəmək belə gec olsa da, artıq onun barəsində Binəqədi rayon polis idarəsində cinayət işi başlanıb. Simnarə Həmidqızı, Elşən Mehdiyev, Space.